dağın yamacında fəzili kəndi, başın qoyub onun daş dizlərinə. Bəlkə də sənlədir xəyalı zəndi, dolur yavaş-yavaş nəm gözlərinə. Hamımız beləyik yurtdan sərgərdən, həyat dənizində dalğaya düşdük. Amma o da var ki, harada olduq, ləpədə yoğrulduq, dalğada pişdik. Bir ömür yaşadık, arxada qaldı, nə yaxşı çoxuna bir sinə gəldik. Saxta dost tanışlar arada qaldı, qəpik quruş kimi sədəqə verdik. Zaman gah sərt oldu, gah da sığallı, məncə yaşananlar tarixə düşdü. Biz də gah dəlisov, gah da ağırlı, bəzən vaxt barışdı, bəzən də küsdü. İllər keçirmişik şaxta boranlı, orada pöhrələnib niyyətlərimiz. Zaman ötürmüşük yazlı baharlı, oradan bəhrələnib qeyrətlərimiz. Söykəndi müşkülə kürəklərimiz, dağlar ovcumuzda təpəyə çöndü. Bir vurdu, döyündü ürəklərimiz, dalğa əlimizdə ləpəyə çöndü. Qəribə yaranıb insan övladı, heç fədə özü üçün yaşaya bilmir. Bir də onda görür günlük qayğılar, elə yüklənib ki, daşıya bilmir. Həyat verilib ki, həyat verəsən, gərək dəqiq olsun hesabın ölçün. Məncə gözəllik də elə bundadır, gərək yaşadasan yaşamaq üçün. Həyatın bilinmir gəldi getdisi, bilinmir qabağı harası öndür. İllərin dop dolu 57-si bir dastan, əfsanə, nağla döndü. O şirə soyadın Zamanov deyil, gerçəkdə Çin olan röya yarattın. Zaman əllərində döndü maddəyə, heçdən fövqaladə dünya yarattın. İndi mənə əcib qəribə gəlir, 30 il əvvəlki o cavan oğlan, illət süzgəcindən keçib sonunda qarşımda canlanır müdrik bir insan. Yaşa, yüzü də keç, dəyərli dostum, vətənə lazımsan, bizlərə gərək, üzündən xoş nurun əskik olmasın, şad günün, az günün olsun mübarək.